Son günlərin daha çox izləyici marağına səbəb olan Volkswagen Passat. Daha çox sizlərdən şərhlər gəldiyi üçün bu Passatı yenidən çəkməyə qərar verdim. Bakı təhvil çatdırılma daxil qiymət 6300 dollar, 2018 buraxılış, 2 motor. İndi isə mən sizə tam olaraq göstərim. Sürücü tərəfdən elektron oturacaqdır. Burada da bir kasadır. Göstərirəm. Baxın. Yenə də deyirəm, kimin əgər anlayışı yoxdursa birkadan. Yəni bu yaxşı şeydir. Birkanı vurub baxmaq. Siz əgər vurub baxa bilməsəz, dosta, tanışa, qonşuya gedin, deyin ki, bəs vursunlar. Ondan sonra baxın və maşının keçmişini əsas öyrənin. Sükan airbəgi atmayıb. Ümumi olaraq maşının vəziyyəti budur. Mən sizə yenə də göstərim ki, sizə qaranlıq qalmasın. Dəri salondur. Belə bir vəziyyətdə. Avtomat korobkadır, kondisionerli, açar sistemi iləndir. Üzərində diski, təkər hamısı var. Maşının bu qiymətə təklif olunmağı isə üzərində olan o xırda batıqlardır. Məhz ona görə maşın bu qiymətə təklif olunur. Kimə lazımdırsa 055 718 20 40 WhatsApp nömrəsinə yaz. Əsas avtomobil salonu səliqəli görsənir. Sərnişin tərəfdən də görürsüz, yəni oturacaqların tənzimlənməsi mexanikidir. Bu hissələrdə güzgü yoxdur. Yəni bunlar xırda bir şeylərdir. Əsas odur ki, maşının vuruğu, udarı yoxdur. Çiçək kimi Volkswagen Passat 2 motor. Fikrin varsa dur gəl şirkətə sifariş ver. Bakı təhvil çatdırılma daxil qiymət 6300 dollar.